Ağlamaq iki qismdir. Məsələn bir insan əgər Allah xofundan ağlayırsa, bu ixlas tələb edir. Yaxşı olar ki, gizlən ağlanılsın. Məsələn bir şəxs günah edib, günahının yadına salıb Allah xofundan ağlayır. Deyir bu ağlamaqlıq yaxşı olar ki, qəsd-i qurbət qəsd-i ilə olsun və təkliyi olsun. Onu digər kəslər görməsin. Amma imam Hüseyni ağlamaqlıq fərddidir. Fərqlidir. Necə? Çünki İmam Hüseynin məsələsi tək-təkliyə aid deyil, ictimai idi və bunu ictimailəşdirmək lazımdır. Necə ki ağlamaqlıq ucadan digərlərinə İmam Hüseynin musibətini aşkar etməyidir. Ona olan zülmü açıqlamaqdır. Necə ki elə öz İmam Hüseynin öz oğlu Kərbəla şahidi İmam Zeynəbədin öz zamanəsində nə edərdi? Bəli, məsələn, o ki ə, qeyd olunur ki, İmam Səccad bazarlardan keçəndə görərdi ki, qəssab bir heyvana kəsməkdədir. Bir qoçdur, bir quzudur saxlanılıb, gələrdi onun başına sığal çəkərdi. Digərdi bu quzunu, bu qur, heyvanı kəsməzdən öncə buna su verdinizmi? Su verirsizmi? deyərdilər, "Bəli, verərik, müstəhab əməldir." İmam Səccad ağlayardı. De yerdə mənim cəddim Hüseyni Kərbəladə qurban olaraq ki, kəsildi, bir qətərə su belə ona verilmədi. İmamın bunu burada nəql etməsi özü İmam Hüseyni olmaz zülmü aşkar etmək idi cəmiyyətdə.